Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Hal-hazırda Gürcüstanın Rustavi şəhərinin maşın bazarındayım. Bugünləri biz sizi bu bazarda olan maşınların qiymətləri ilə tanış edəcəyik. Rastamoşka ilə bir yerdə 10.500 dollara hibriddir özdə bu maşın. Toyota hibrid qiymətini də dedi bizə. Gördüyünüz bu X5-dir. 2011-ci il 3.5 motor 17 min dollar. 17 min dollar. Sahibi deyir ki, maşın Carfax qəzaya uğramayıb, yəni vuruğu zadı yoxdur. Deyir, yəni öz maşınımdır. Belə 17.500 dollar. 2011-ci il dizel. Gəlin salonuna da istəyirsiniz, baxalım. Burada salonu. Belə səliqəli salonu. 2012-ci il model. 2012-ci il buraxılış Toyota Camry. 6500 ABŞ dollarındadır bu maşının qiyməti də. 2012-ci il. Bir daha xatırladım. Bura Rustavi şəhərində yerləşən maşın bazarıdır. Rustavi də Tbilisi-dən 25 kilometr məsafədə yerləşir. Yəni, bir Bakı-Sumqayıt kimi məsafədir. Bura qeyd edim ki, burada da yəni Azərbaycanda kimi maşın alıcılarının, satanların çoxu Azərbaycanlılardır. Yəni həm yerlərimiz çoxluq təşkil edir burada. Yaxınlaşdığımız hər belə deyək 5 nəfərdən 2-si 3-ü Azərbaycanlıdır. Maraqlı bir məqam da odur ki, Azərbaycanlılar bizə bildirdilər ki, əvvəl müştərilər çox əksəriyyət Azərbaycanlı olardı. Yəni Azərbaycanda devalvasiya baş verməmişdən öncə, yəni İndi isə həm devalvasiya, həm də Azərbaycanda maşınlara artıq limit qoyulub, il limiti qoyulub. Yəni, Yapon maşınları 2012-ci ildən aşağı olanda Azərbaycana buraxılmır. Avropa, Almanya istehsalı olan maşınlar isə 2005-ci ildən aşağı olan maşınlar buraxılmır. Ona görə artıq Azərbaycanlılar bura əvvəlki qaydada gəlib alver eləmirlər. Çox az sayda Azərbaycandan alıcı gəlir bura maşın almağa. Əsasən ermənilər alır. Ermənilər də ona görə alır ki, bu Gürcüstandan alınan maşın Ermənistanda səhv etmirəmsə, dedilər ki, bir il rastamoşkasız filansız sürmək olur. Yəni burada həm yerlərimiz Azərbaycanlılar ermənilərlə çox yaxşı bazarlıq eləyirlər. Baxın, Ford markalı avtomobildir. Qiyməti 9.000 ABŞ dolları. Ford. Ford Fusion. Ford Fusion-da təzədir, yəni istifadə olunmayıb, sürülməyib. Təzə, yəni 2017-ci il model. Ford Fusion 9.000 dollar. Ehtiyat hissələri də satılır. Nəinki avtomobil ehtiyat hissələri, başqa şeylər də burada satılır. Drill, avtomobilə aid olmayan şeylər də var burada. Gördüyünüz kimi burada disklər, uşaq üçün oturacaq. Volkswagen modelidir. 2013-cü il 2.5 motor. Qiyməti 5200 dollar. Baxın bu maşına da. 5200 dollar. Volkswagen səhv etməmsə, bəli Passatdır. Passat. Volkswagen Passat. 5200 dollara. Deməli gördüyünüz X5 modelidir. BMW X5. 2011-ci il modeli, 2011-ci il buraxılış qiyməti 17.000 ABŞ dolları.
motora baxaq, deyək neçə motordur. Nəsə, böyük hərflərlə qeyd olunmayıb motoru. $17,000. Bu növbəti BMW. Baxalım, yəni bazarım. Bunun görüntüsü çox böyük bazardır, yəni. Maşınların qiymətində son durum nə vəziyyətdədir, zəhmət olmasa deyərdiniz? Mümkün, maşınların son durum qiymətləri çox gözəl, çox sərfəli. Bax, siz bu maşını satırsınız. Bəli. Nə maşındır, ili neçənci ildir? Bu Mercedes-dir, şöyə nə modeldir. İli neçədir? 2002 model. 2002 model. Qiyməti neçədir bunun? $3,500. $3,500, 2002 Mercedes, $3,500. Bax, gördüyünüz bu Mercedes markalı maşın qiyməti $3,500-dir. Gürcüstanda Rustavin maşın bazarında.